Şuşa uğrunda döyüşlərdə şəhid olan Şahin Allahyarov son videosunda "Şəhid olsam doğulacaq körpəmə öz adımı qoyarsız" deyə vəsiyyət etmişdi. O gün yetişdi. Ailəsi onun arzusunu yerinə yetirdi. Şücaətinə görə ölkə prezidenti tərəfindən Vətən Müharibəsi Qəhrəmanı fəxri adı ilə təltif olunan Şahin Allahyarovun dünyaya gələn körpəsinə şəhidin adı qoyulub. Nəvəm dünyaya gəlib, Şahinin oğlu dünyaya gəlib, Şahinin öz vəsiyyəti olduğuna görə onun adını qoymuşuq. Bu günləri sevincimin həddi hüdudu yoxdur. Allah inşallah ona uzun ömür verər, can sağlığı verər, atasına verməyən ömrü verər. Atası ilə biz də, o da həmişə fəxr eləyəcək, çünki o bir qəhrəman övladıdır.